Salam. Real TV-də sevilən müğənnimiz Yaqub Zurufçunun profilidir. Yaqub müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Uşaqlıq illərinə boylanan Yaqub Zurufçu nələri xatırlayır? Hansısı parlaq məqamlar var ki, onlar sonradan sizin bir müğənni ifaçı kimi formalaşmanıza kömək elədi? Mən uşaqlıqdan atam bir neçə illər burada yaşamışdı. Bakıda və Tiflisdə. Sonra qayıtmışdı Təbrizə. 7-8 yaşlarımda gördüm ki, gedir radio dalgalarından Bakını yığır və Bakı radiosuna qulaq asır, biraz kövrəlir. Mən də baxırdım səhər tezdən. Bizim saatla Təbrizdə 15 dəqiqə qalmış 8-ə səhər başı. Radionu orada verərdi, musiqi verərdi. Mən yavaş-yavaş ondan, necə deyil, onun həsrətlərinə duyğulandım özümdə. Dedim, bu niyə narahatdır? Soruşdum, deyə mən Bakıda çox gözəl günlərim olmuşdu. Mən də istər-istəməz atamdır da. Mən də Bakını sevdim. Sevdim. Görmədən, çox dəhşət. Yəni, mənim müsahibələm çox maraqlı ola bilər. Hamısı yaşayışım, hadisə olub da. Təbrizdən getmişəm Tehrana, Tehrandan getmişəm Almaniya, Türkiyə. Türkiyədə 5-6 ay qalandan sonra Almaniya birli. Bax, elə bu məsələ çox vacibdir. Yəni, sizin tərcümək halınızda çox erkən müddətdə demək, İranı tərk etdiyiniz və Avropaya, Türkiyəyə başqa qeyd etdiyiniz kimi başqa ölkələrə səfər etməyiniz qeyd olunur. Yəqub müəllim, niyə tərk elədiniz ki? Səbəbi bu idi ki, İranda dəyişiklik oldu 1979-da. Onda mən yavaş-yavaş məşhur xanəndə olmaq istəyirdim. Televizyonlara yol açmışdım. Məni cəmaat çox gözəl dəstəkləmişdi. O hamısı sındı, dağıldı. Sonra mən dövlətdə işləyirdim. Tehranda tələb idim. İqtisad oxuyurdum. Da qala bilmədim. Çünki İranın sıxıntı bir sistemi, taza sistem ki gəldi. Onlarla elə musiqi orada haram sayıldı. Amma kifayət qədər geri gəlmişkən orada bu dəqiqə müğənnilər var, mahnılar var. Amma o dövrdə yasaq idi. Bəli, 1970-dən taza onlar gələn zamanlardan danışıram. Biraz sıxıntı oldu, mən də eləyə bilmədim. İşimi, hər şeyimi tərk etdim və maniyyəsiz çıxdınız, getdiniz. Almaniyaya getdim, Türkiyə, sonra Türkiyə, Alman. Niyə bəs belə yerləri çox dəyişdiniz, qərar tuta bilmirdiniz? Ona görə ki, getdim Berlinə, orada Azərbaycan uşaqları bizim tərəfdən soxudurlar. Onlarla görüşdüm, bir konsert verdim orada. Gördüm, orada çox siyasi bir şəhərdir. Almanın, necə deyirli, ən görkəmli şəhərlərindən biri olub da, geçmişdə də. Bəli. Orada mən müsafirət elədim, gəldim Hamburga. Hamburgada qalandan sonra bir 9 il musiqi oxudum, təhsilat aldım, vokal, bu filan. Orada biraz operada işlədim. Gördüm, yox, mən dünyaya çıxmaq istəyidim. Da balıqlar kimin istəyidim, dənizə girəm. Səməd Behrənci var da bizim yazıcı. Deyim, mən istəyirəm ki, bu saylardan geçib dənizlərə görəm, orada nə xəbərdir. Sonra mən 84-də, 5-də vizə aldım, getdim Amerikaya. Gördüm, Amerika başqa bir yerdir. Orada çox imkanlar var yaşamağa, çox imkanlar var fəaliyyətə. Orada olan Azərbaycanlarda həddindən artıq çoxudur. Ən azı Los Angeles-də indiki dövrdə mən deyirəm 1 milyon Azərbaycan var. Amma sonra illər sonra dediniz ki, o gözəllik mənim deyil, hə? Bəli. Amma ona hələ çox var. Bəs, Yaqub müəllim, necə oldu ki, 80-ci illərin sonlarında məşhur ayrılıq mahnınız gəldi Azərbaycanın Milli Azadlıq Hərəkatında düz meydanın ortasında insanlar üçün bir çağırış idi, yəni birləşmək çağırış idi. Bu populyarlıq nədən irəli gəldi? Bəli, mən yetişmək həmin Almaniya, o zaman Nəbi Xəzrinin bir cəmiyyəti vardı, dostluq cəmiyyəti. Bəli. Və ya sizin yazıda gələ. Ona tez bir dənə məktub yazdım ki, mən də Təbrizdə oxuyan olmuşam. İstəyirəm, gələm orada, təhsilat alam, musiqi oxuyam. Mənim heç məktubuma cavab gəlmədi. Kasetlərimi də qoymuşdum, bir dənə gözəl bir kartona göndərmişdim. Səbəbi də nə idi gəlmişdi? Ona görə gəlməmişdi ki,
Burası sosyalizm ülkeydi o zaman. Orada kapitalizm. Bəyə də mən məktubumu açmışdılar, baxmışdılar, görür, mən oraya getmək istəyirəm. Çox sevməmişdilər bu məsələni. Sonra belə geçdi, mən başladım, orada təhsilat aldım. Təhsilatımın təxminən axırları idi. Mən o zaman da ayrılığa bir klip çəkdim. Ayrılığı İranda mən Ququşla bərabər oxumuşdum artıq. Artıq ona qədər, bəli, Ququşla bu mahnı məşhur idi. Bəli, İngilabdan 79-da oldu. 75-76-da biz onunla bircə, diqqət eləsəz, bir musiqinin üstünə bir minus deyək da. Bəli, bəli. Onun da səsi var mənimdir. İkimiz də oxuduq. O da gözəl oxuyub. Onun düşdü İngilaba. Mən oradan çıxdım, ayrılığı da özümlə götürdüm, gətirdim Almaniya. Orada bir insan tapdıq, buraları kurumaçı hazırladı. Mən özümdə diqqətim deyil. Çünki mənə uşaqlıqdan atamız çox kövrəlmişdi. Həsrət məsələsi məni yandırırdı, öldürürdü. Diqqət edirsiniz. Ona görə o zamandan mən vuruldum bu həsrət məsələsi. Mütaliə elədim. Hamısını öyrəndim. Ona görə mən bu ayrılığın üstünə bir dənə kurumaçı gözəl şəkillərlə, hamısı ayrılığa bağlı. Biz sadə bir ona klip düzəldik. Bəs sizi meydana kim dəvət eləmişdi? Onu mən qutarandan sonra, bunu mən çap elədik, Almaniyada mənim kasetim buraxıldı, video kasetim. Rəqçilərlə bircə, qardaşım Əyyub da məndən oxuyurdu. Sonra bu 2 il geçəndən sonra, mən inanarsınız ki, bu həqiqətdir deyirəm. Mən yuxuya da etiqadım yoxdur. Çünki mən gündə yatanda, Azərbaycanın adı ilə yatırdım, gecə yatanda. Dedim, adam kaş ola gedə Azərbaycana. Burada adam yoxdur, mən kimə oxuyum burada Almaniyada? Kaş mən Bakıda olaydım, hamı Azərbaycanda gedəydim, orada oxuyardım. Bu arzu ilə, bu fikirlə, insan hansı fikirlə yatanda gecə istər-istəməz ona bağlı bir yuxu görür. Bunları mən yuxuda gördüm ki, getmişəm Bakıya, orada konsert vermişəm. İnanırsınız. Bir gün oturmuşduq, Gülağa mənə zəng elədi. Hardan? Köln şəhərdindən. Bəli, səlam. Başqa adam zəng elədi. Gülağa onun evində idi. Buyurun, deyim, mənim adım Huşəngidir. Təbrizdənəm. Sizin konsertiniz buradadır. Mən də almışam onu mağazindən. Gülağa məlum gəlib bura. Ayrılığı görüb burada dəhşətə gəlib. Bu kimdir oxuyan bunu? Deyim, Gülağa məlum da orada. Dedi, bəli. Gülağa ilə mən aldım, danışdım. Mən təsəvvürümə gətirmirdim ki, bir zaman mən ola ki, Gülağım əlindən danışım. Rəhmətdir. Danışıb, deyib, vaxtım var, dur gəl bizə. Mən deyim, narahat edərəm, bax, o birisi insan ki, mən dəvət eləmişdir, Huşəng. Deyib, yox, dur gəl. Gecə ilə çıxdım, getdim Körlə. Bir gecə orada qaldıq, Gülağımla görüşdük, öpüşdük, yoldaşı ilə gəlmişdi, Aliyyə xanımla. Orada biz dedik ki, mənə dedik, mən sənin bu klipimi aparacaqım Azərbaycanda belə. Çox yüksək səviyyədə oxumusam, belə bundan olmaz, belə necə? Deyim, çox sağ olun, sizlərdən öyrənmişik, uşaqdan sizə qulağa asırıq, belə. Və gətirdi belə. Belə də məşhurlaşdı bu mahnı Azərbaycanda? Mən Azərbaycanda elə məşhur olmuşdum ki, gələndə. Berlindən ki, uçdum, gəldim Moskova. Moskovada mindim təyyarəyə gələn Bakıya, Gülağım əlimin dəvəti ilə. Neçənci il idi bu, Yaqub müəllim? Mənim Azərbaycana gəlmə 89-da gəldim. İlk dəfə 89-da gəldiniz. Mən elə məşhur olmuşdum ki, mən otdum təyyarədə, bir insan Azərbaycanı gəldi, yaxınlaşdı mənə, dedi ki, siz Yaqub müəllimsiniz. Mən də belə oturmuşam, baxıram. Dedim, bəli. Qayıtdı, orada aldı oturanlar, dedi ki, özüdür. Özü deyəndə inanırsınız. Cəmaat ilə töküldü ki, mənim başıma. Da pilot dedi ki, mən düşürəm tazadan, qalxam, bütür olmaz, çox qalabalıqdır ora. Xaric edirəm, bunun əyləşinamız yerizdir. Mən təəccüb elədim ki, mən necə məşhur olmuşam Azərbaycan. Demə bə Gülağa gətirib, bunu verib televizyonda, gündə mənə verirlər. Gündə 5 dəfə, 6 dəfə ayrılıq klifin verilmişlər və cəmaatə çox maraqlı və xoş gəlmişim. Bəs meydana gəlməyiniz?
Bu necə oldu? Ben sonra bir yıl ben Gülağa bir kaset aparamdan sonra dedim ben aparacağım verim Azerbaycan'da televizyonlar bunu göster hele. Ve bana davetname geldi. Ben özürüm dedim ay Allah ben bir zaman arz edirdim Bakıya gedim. İndi bana davetname geldi ki çıxam gedim Bakıya. Deyim bu davetname ne üçündür? Deyil konsert için. Axır konsert burada hazırlanır. Mən dəhşətə gəldim. Mən orada kəs tanımır, belə. Mən necə konsert verəcəm? Demək və gəldim təyyarədə kimindim. Onda mən məşhurlaşmışdım. Məşhurlaşmışdınız artıq. Bəli. Gəldim, başladı konsertə. 14 gecə sarayda yazıca gəlsə konsert verdik. Çox dəhşətli alındı. Hər gecə orada çox belə həddinə artıq cəmaat dəstəkləmişdi bu konserti. Sonra da arada sırada çıxış olurdu Azadlıq Meydanında. Mən də Azadlıq Meydanında o milli xüsusiyyatım olaraq həsrət məsələsi ki, bayaq dedim sizə, məndə daha geniş vərdi, tuğusə tapmışdı və indi də yenə tapır. Ona görə mən dedim ki, mən Azadlıq Hərəkatında da iştirak eləməliyəm. Yəni demək olardı iki gündən bir, üç gündən bir orada çıxışlar olurdu, söhbətlər olurdu, danışıqlar olurdu. Mən də orada çıxış edirdim, öz ürək sözümü deyirdim. Siz Ququşun adını qeyd elədiniz. Ququşla münasibətlərə biraz dərdik toxunaq. Bax, ayrıldınız, yəni inqilabdan sonra. Ünsiyyətiniz oldu mu sonraki illərdə? O, İrandan çıxa bilmədi. Qaldı İranda. Amma biz çıxdıq İrandan. O, Türmiyəzədə getdi. Yeni dövlət ki, quruldu orada Cümhuri İslamı. Onu tutdular. Çünki o dövrdə oxuyurdu. Şahın zadın evinə gedirdi. Amma biz sadə insanlardıq. Biz heç siyasətə girişməmişdik o zaman. Ona görə biz rahat pasport alıb İrandan çıxa bildik. Amma o tutuldu. O bir neçə il tutulandan sonra qaldı. Sonra ona pasport vermədilər ki, gedək xaricə. O indi təxminən 10 ildir, 15 ildir gəlib Amerikaya. Əvvəl gəldi Kanada ölkəsinə, oradan da gəldi Los Angeles-ə. Yaqub müəllim, 90-cı illərdə siz bir müddət Amerikada yaşadınız. Yadımdadır ki, o vaxtda hətta qonaq gələndə də çıxış eləyirdiniz proqramlarda və hətta klip təqdim eləmişdiniz. Nə üçün Amerikaya getmişdiniz 90-cı illərdə? Eşitdim ki, orada Azərbaycanlılar Los Angeles-də çoxdur. Ümumiyyətlə, Amerikada idilər çox. Az saylı Azərbaycanlılar var idi Almaniyada, Fransızda, belə ölkələrdə vardı. Amma ümumi baxanda hamımız çox faizi orada idi. Getdim orada konsertlər verdim. Çox gözəl alındı konsertlər, çox tutuldu. Və o zamandan da 89-dan ki, mən gəlmişdim Azərbaycana, heylə ildə bir dəfə, iki dəfə gəlirdim Azərbaycana. Konsertlər verdim. Gəlirdiniz, Bəli, kliplər çəkirdim. Televizyonlarda çıxış eləyirdim. Çünki Azərbaycan dahi mənim, necə deyirlər, maraqlı yerim idi. Çünki öz dilim, öz vətənim, öz xalqım mənə dahi önəmli idi. Çox xoşuma gəlirdi gələm Azərbaycana. Amma uşaqlarım Amerikada idi. Orada təhsilat alırdılar, balacı idilər. Ona görə məcbur idim, gələm, məsələn, bir ay qalam, yenə qayıdam. Sırf ailə məsələsinə görə oradaydınız. Bəli, orada da konsertlər çox olurdu. Həftə başları, hər zaman biz bir gün bu şəhərdə, bir gün o şəhərdə. Çün hər yanda yayılıblar. Tamam olan iştətlərin hamısında Azərbaycan var. Hər dəfə konsert qoyandı, ən azı bir 500, 1000 belə adam gəldi. Los Angeles-də hər yandan çoxdur, orada 2000, 3000, 4000 adam gəlirdi. Amma rayonlarda, başqa balaca şəhərlərdə bizdən 500, 600, 700 adam gələ bilirdi. Ona görə konsertlərdə yaxşı pullar verdilər bizə. Biz orada məcburdur orada çox fəaliyyət edirik. Yenə fəaliyyət dayananda yay zamanlardan ki, konsertlər yoxdur. Mən dururdum, Bakıya gəlirdim. Burada musiqilər yazırdım. Siyavuş Şərimlə, rəhmətli Rafiq Qabayevlə olan sənətlər mən çox bəyənirdim. Çox mahnılar yazmışıq. Siyavuş bəylə və rəhmətli Rafiq Babayevlin belə. Tam Bakıya köçdü 2009-cu ildə və prezident sizə vətəndaşlıq verdi. Ülündərlə görüşəndə mənə birbaşa istədi ki, xalq artisti verir, amma mənim üçün pasportum yox idi.
Ona göre alınmadı. Azerbaycan pasportu ad verəndə Azerbaycan pasportu olmalı. Gerek Azerbaycanın vətəndaşı olasa. Mən də Azerbaycan vətəndaşı deyildim. Mən getdim Polat müəllimin yanına. Polat müəllim dedi, sən vətəndaş deyilsən. Dedim, bunu həll edin, amma alınmadı. Mən də çox israr eləmədim. Çünkü çox o zaman belə maraqlı dərdi. Gedəm onun mu yanına. Utanırdım çox birinə ağız açam. Ona görə sağ olsun İlham Əliyev cənabları 2009'da mənə həm vətəndaşlıq verdi, həm ad verdi. Və artıq ona görə indi mən 12 ildir Bakıdasınız demək. Bəli, Azərbaycan vətəndaşı. Əlbəttə bu 12 ildə çox yəni neçə aylar Amerika gedib gəlmişəm. Çünki artıq mən orada 35 ildir, 37 ildir orada mən getmişəm də. Olmaz ki, oradan birdən insan əl çəkə bilə. Dövlət işləri olur adamın, konsertləri olur. İndi bu koronavirus gəlmişdi, biz konsertlərimiz azalıb da. Ondan qabaq dəqiqədə zəng olurdu mənə, filan şəhərdən sən istəyiblər. Mən minirdim təyyarda Bakıdan gedirdim işlərimi. Ona görə də ya konsert iş olur gedirəm, bir aylan, iki ay, üç ay qalıram, yenə qayıdıram. Ya da ki, işlərimiz olur da. Yenə də mən qeyd eləmək istəyirəm ki, ayrılıq elə bilin ki, sizin pasportunuzdur. Bəli. Niyə məhz ayrılıq qədər o biri mahnılarınız tutaq ki, belə sevilmədi? Bilirsiniz, ayrılıq çox maraqlı haldır. Məni o Azərbaycanda həm məşhur eləyib, həm sevdirib, həm mən xalqı sevmişəm, həm də xalq məni sevib. Və o yerinə düşdü. Bəbəyaqdan deyirəm ki, mənim yaşayışım çox maraqlı günlər keçib. Gəzmişsiniz bütün dünyanı deyirəm. Bəli, ona görə ki, o mahnı elə bir yerinə düşdü ki, Azərbaycanın. Həm o, indi məndən asıl dərdi, bəyənənlər onu bəyənib, mənim oxumamdan özüm deyə bilmərəm. Onu sizlər eşidirsiniz, deyə bilərsiniz. Həm o yaxşı oxunmuşdu, ona, həm orkest, aranjop, həddindən artıq gözəl alınmışdı. Böyük simfon orkestrda işlənmişdi və o zamanında zühur elədi. O mahnı zamanında meydana çıxdı. O zaman meydana çıxdı ki, cəmaat yumruqlarla, bilmirsiniz Azadlıq meydanında nə xəbər idi. Biz orada konsert verəndə, hər dəfə Azadlıq meydanında çıxanda cəmaat elə alqış gəlirdi ki mənə. Mən qorxumdan titrirdim o vaxt. Elə ağır səslər gəlirdi. İndiki alqışlar alqış deyil ki, özünüz görürsünüz də. Bir konsert versən, iki dəfə belə qutuldu. Onda belə dəhşət bir cəmaatdır, böyük ruh vardır. Böyük mənəvi dəyərlər vardır. Deyirlər, biz müstəqillik istəyirik. Bu mahnıda da onun əsərləri var idi. Həm onun əsərləri vardı, həm də mənim beynim hazır idi. Mən gəlirdim Azadlıq meydanında, mikrofon verdilər mənə, deyirlər, danış. Mən danışanda cəmaat ağlayırdı. Mən də soruşurdum, niyə ağlayırsınız? Qoyun mən danışımda. Mən də kövrəlirdim. Həsrət içində yanmışdılar o tay bu tay həsrətinin. Bu əldən də müstəqillik istəyirdilər. Bu yerinə düşmüşdü, mən də onda Azərbaycanda idim. Təbiidir ki, bu mahnı həddindən artıq sevilmişdi. Yaqub müəllim, təşəkkür edirik. Sağ olun, sağ olun. Real TV-də Azərbaycanlıların, dünya Azərbaycanlılarının sevilən müğənnisi Yaqub Zuruqçunun profili idi. Salamat qalın.